Medera Hospital cərimələnib. Gözümüzü yağır edən bir Medera Hospital var. Hər yerdə Medera Hospital, Medera Hospital, Medera Hospital tərifli otaqdan nə çıxarmış? Qurt çıxarmış. Bakıda məşhur klinika sertifikasiyadan keçməyən şəxsi işə götürdüyü üçün cərimələnib. Triminal Qafqaz xəbər verir ki, Medera Hospitalda aparılan yoxlama zamanı qanunvericiliyə uyğun olaraq sertifikasiyadan keçməyən şəxslərin, işçilərin praktik tibb və əczaçılıq fəaliyyətinə buraxıldığı məlum olunub. Buna görə də Meydanoğlu xospital MMC inzibati xətalar məcəlləsinin 215.4-cü sağlamlığın qorunması sahəsində vətəndaşların hüquqlarının pozulması maddəsi ilə cəlmələnib. Tərtib edilən protokol yekun qərar verilməsi üçün məhkəməyə göndərilib. İşə Binəqədi rayon məhkəməsinin hakimi Abbas Əzəyevin sədrliyi ilə baxılır. Qeyd edək ki, bu maddəyə uyğun tam olunan hüquqi şəxslər 6000 manattan 8000 manataadək məbləğdə cərimə edilir. All nənə, bu da sənə bir tərifli motaldan çıxan qurt. Bax belə, qanunu işləmək lazımdır. Bütün hallarda qanunun tələblərini əməl etmək lazımdır. Adı medira, hospital olsa belə, arxasında kim dayansa belə qanun hər şeydən alidir. Siz elə, bu elə ə baş Məmmədi hərəkətlər edib yayınma taktikasına yol verməklə yanlış edirsiniz. Kim olursa olsun arxasında hər kəs bir yerdə təliyə düşəcək sistemimiz. O sistemdir. Ona görə də qanuni çalışmaqdan başqa yolunuz yoxdur. Uğurlar Medera Hospital.